söyleme. Söyle gülüm. Söyle görüm bu kışı. Elin dondu şanelerin estimi. Söyle görüm. Hayallarım kapını, hatireler saçlarını kesti mi? Geceleri hasret dolu yuxular. Gözlerini yumulmağa koydum. Parmaqların çarpayının didende bəs yastığın göz yaşını doydu mu? De bezdin mi ayrılıqdan əzizim? De ellerin dizlərinə düydü mü? Söyle görüm, söyle görüm, mən öpdüyüm saçların gəlmişinə, keçmişinə söydü mü? Bilirsəm, mən qaranlıq adamım. Talihimdə saçın kimi qaradır. Gecələri gözlərimdən sən axır, gözlərimin çuxurunu qanadır. Bilirsəm, mən keçmişin beşiksiz, dərd içində uyudduğu adamım. Mən zülmətin ağuşunda qeyb olan, mən Allahın unutduğu adamım. Bu qədər qəm azmış kimi elə bil, ürəyimi çırptım dağı daşı. Sən kimi yaşamaq nə var ki, azarırsan, mənim kimi yaşayır. Azarırsan.